Salam dostlar, mən Elnur sizi Daimond'dan salamlayıram. Daimond Detailing'de olunan xidmətlərimizdən biri avtomobil qurulan qoruyucu plönkdür. Hazırda arxada gördüyünüz kimi iş gedir. Bu AMG GTS modelinə biz qoruyucu, tam olaraq qoruyucu şəffaf plönkə vururuq. Özəlliklərindən, ən yaxşı özəlliklərindən biri şəhərdə və yaxud səhərdə sürdüyün zaman avtomobilin öz boyasına heç bir ziyan olur. Alın gördüyünüz bu hissə, bu hissələrdə öz hissə hazırdır. Arka hissələrdə işlərimiz gelir. Bir müddət bizim indirmələrimiz olacaq. Bu videonun aşağı hissəsində nömrələrimiz qeyd olunacaq, rezervasiya nömrələrimiz. Onlarla əlaqə saxlayıb 20% indirim ala bilərsiniz. Tələsin. Görüşərik, sizinlə məyini verin.